Ət-təsaxud. Nə deməkdir təsaxud? Təsaxud yəni nifrət. Allahın qəza və qədərinə razı qalmamaq. Ona deyirlər ki, ət-təsaxud. Yəni, huva təzəmmur min qada illə. Allahın qəza və qədərinə yəni, razı qalmamaq. Yəni, insanın başına gələn müsibət problemi üzərində narazılıq və ya etiraz. Subhanallah. Yəni, nə deyirlər buna? Allahın qəza və qədərinə narazılıq və etiraz deməkdir təsaxud. Yəni, Allahın tədbirinə, qəza və qədərinə narazılıq, etiraz. Allahın hikməti ilə razı qalmamaq və ya Allahın verdiyi ruzi ilə qənaətbəxş olmamaq və ya Allahın əmrlərinə etiraz etmək və ya Allahın seçiminə qarşı narazçılıq, subhanallah. O zaman insan deyir, bu həyatda necə yaşayacaq? Qəm-kədər içərisində, sıxıntı içərisində, Allahın verdiyi nemətlərlə razı qalmayacaq. Ruzu ilə razı qalmayacaq. Allahın seçimi ilə razı qalmayacaq. Allahın təqdiri ilə razı qalmayacaq. Və bu həyatda ən bədbəx həyat yaşayan məhz onlardır. Daimi sıxıntı, qəm, kədər, yəni təlaş içərisində. Subhanallah. Ona görə, yəni, bu ən böyük problemlərdən birisidir. Ona görə də, yəni o insanlar ki, Allahın qəza və qədərinə qarşı razı deyillərsə, hallar nə olacaq? Sən düşün ki, sən daimi Allahın imtihanlarına qarşı şikayət edənsən və ya deyirsən mi, ey Rəbbim, niyə belə oldu Allahın qəza və qədərinə qarşı etiraz? Və ya sən özün fikirləş ki, sıx dar həyat yaşayırsansa, nəyə görə belədir Allahın nimətlərini görə-görə? Əgər bir müsibət baş veribsə, narazı olursan, qəzəblənirsən, yoxsa Allahın hökmü ilə razı qalırsan. Bax, düşün. Ona görə də 3 dənə, baxın, bu problemin həlli. 3 dənə haram Allahın qəza və qədərinə qarşı narazılıq, etiraz, razı qalmamaq deyəndə 3 məsələ var haram. Subhanallah. Birinci nədir? Ət-təsaxud bi qalbik. Qəlbinlə razı qalmamaq. Yəni, qəlbində daralıq, bir sıxıntı var. Elə zənn edirsən ki, elə düşünürsən ki, qəlbən Allah Teala sənə yazdığı təqdiri ilə sənə zülm edib. Subhanallah. Bu qəlbən. Bəzən insan ola bilsin ki, dillə deməsin, başına gələn bir müsibətə görə, amma qəlbən bunu desin ki, qəlbində nə var? Niyə bu mənim başıma gəldi? Sanki sənə Allah zülm edib. Narazıyam Allahın qəza və qədəri ilə. Qəlbində daralır. İkinci, dilinlə. Bəzilər bir problem olan kimi ölüm dilir. Vay ilə olsun, ölüm. Və ya Allahın qəza və qədərinə etiraz olacaq sözlərdən istifadə edir. Üçüncü, əzalarla. Misal üçün deyək ki, bir müsibətə baş gələndə insan üzünü didir, yaxasını cırır. Haram, niyə bu başıma bu müsibət gəldi? Altıra buyurur və minən nəs mən yəbudun alə hərfin. Bəzi insanlar var ki, onların ibadətləri zəifdir, dünyaya görədir. Fəin əsabahu xeyrun, ona bir başına xeyir iş gələrsə itməənlə rahat olar. Və in əsabatu fitnətun, əgər Allah onu bir imtihana çəkərsə üz üstə geri dönər. Dünya və axirətini itirər. Ona görə buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Leysə minnə mən darabəl xudud. Müsibət anda üzünü vuran, sinəsini vuran, paltarını cıran və cahiliyə ifadələr işlədən deyir, bizdən deyildir, deyir subhanallah. Ona görə ən böyük problem bax budur. Ət-təsaxud, narazıçılıq. Bəzən insan dili ilə deməsə belə, qəlbən bunu qəlbində bu varsa ki, niyə başıma bu müsibət gəldi, Allah məni sevmir, bu məsələdə mənə zülm etdi Allah Teala və ya Allahın bu qəza qədərinə razı deyiləm, narazçılıq,
Subhanallah, insanlara bu problem var. Bil ki, ənnə təsaxud Allahın qəza və qədərinə qarşı narazıçılıq və ya Allahın qəza və qədərinə qarşı nifrət, yəni müsibət problemləri üzərində nara və ya etiraz min bəbi şirkül əzam, Allah əzəmətli şərik qoşma qapısıdır. Çünki sən Allahın hökmünə, qəza və qədərinə etiraz və ya narası edəndə sən bununla Allahın tədbirini və ixtiyarına qarşı küfr edirsən. Çünki imanın usulul iman nədir? İmanın əsası nədir? Bir insan Allahın qəza və qədərinə istər xeyir olsun, istər şər olsun nədir? İman gətirmək. Subhanallah. Həmçinin lə təkun minəl münafiqin, münafiqlərdən olma deyir Allahın qəza və qədəri qarşısında. Nədir o? Fətarda indər məhbub, başına bir yaxşı iş gəlibsə sevinirsən, razısan. Və tətəsaxxat indəl məkruh, başdan bir müsibət gəlibsə narazısan və etiraz edirsən. Bu münafiqlərin sifətidir. Aleykə bir rıda, razı qal. Möminlərin, sadiq möminlərin sifəti budur ki, razı qalmaq Allahın qəza və qədəri ilə, Allahın hikməti ilə, tədbiri ilə. Çünki etiraz və narazçılıq münafiqlərin sifətidir. Və minhum mən yəlmizukə fis sadaqat, onlardan bəzilər var ki, sədəqə işində sənə nə inirlər? Rişxəndə edirlərdi. Fə in uğdu, radu, onlara sədəqədən versən razı qalarlar. Və in ləm yuğdu, verməsələr, qəzəblənənlərdi. Bu münafiqlərin sifətidir. Subhanallah. Sonra bil, başına bir müsibət gəlibsə, ondan qaça bilməzsən. Lə iləh illallah. Yəni, Allahın hökmləri Allahın əlindədir. Xaliq ona Allahın əlindədir. Hər bir başımıza gələn bir hadisədə, müsibətdə əzəmətli bir hikmət var. Biz bunu bilmirik. Subhanallah. Həmçinin lə tuhdir həsənətək. Savablarını məhv eləmə, puç eləmə. Nə ilə? Allahın qəza və qədərinə etiraz, narazçılıqla. Çünki Allahın qəza və qədərinə etiraz, narazçılıq insanın əməllərini, yaxşı əməllərini silər. Çünki nə deyə Allah Quran-ı Kerimdə? Zəlikə biyənnəhum ittəbə'u mə əsxatallah. Onlar Allahın sevmədiyi, nifrət etdiyi işlərin arxasına getdilər. Və kərihü ridvanə, Allahın razılığını bəyənmədilər. Allah da onların əməllərini deyib, batil etdi, deyir Subhanallah. İnsanlar var, bəlkə Allahın qəza və qədən etiraz etməklə bütün əməllər batılı var. Həmçinin kun əğnən nəsi. Allahın qəza və qədər razı qalmaqla ən zəngin insan ol. Allahın qədəri, hikməti, tədbiri, qənaət bəxş ol, təslim ol. Çünki Allahın seçimi sənin seçimindən daha xeyirlidir. Varda bimə qasam Allah lək təkun əğnən nəs. Peyğəmbərimiz salsan buyurur ki, Allahın sənə qismət etdiyinlə razı qal, ən zəngin insan olarsan. Lə iləh illallah. Sonra lə təkun min tələmizi iblis. İblisin tələbələrindən olma. İblis nədir? Təlbis, tədlis, aldatmaq və ya haqqı batil də onunla qeydirmək, batil haqq da onunla qeydirmək. Sən Allahın qəza və qədər etiraz etməklə iblisin tələbəsi olsan. Çünki iblisin ilk deyir, günahı nə idi? Allahın qəza və qədərinə etiraz etmək, deyəndə ki, Adəm ə.sələmə səcdə elə, dedi ki, mən ona niyə səcdə edim ki, sən onu torpaqdan yaratmışsan, mən isə ateşdən yaratmışsan. Və Allah da nə edir? Ona qəzəbləndi. Lə iləh illallah. Həmçin yəqinlə bil ki, ənəhu subhanəhu və tə'alə ləm yuqi bikə hədəl bələ. Əgər altta sənə bir bəla ilə müsibət imtihan edibsə, o demək deyir ki, səni həlak edib, səni məhv edir, xeyr. Və ya sənə əzab verir. Əksinə, Allah da səni seçir, paçlayır, sənin səbrini, razılığını, savab qazanmağını yoxluyur. Dualarını eşidir. Subhanallah. Həmçinin, lə tus'i şeytanək, şeytanını sevindirmə. Həmçinin, düşmənini də sevindirmə. Və Rəbbini qəzəmləndirmə. Subhanallah. Və tuhsinu, yəni, kədərlənmə, subhanallah. Allahın qəza və qədərinə etiraz, narazılıqla
Əksinə sən nəysən? Kədərlənirsən, şeytanını sevindirirsən, şeytanı xoşbəxt edirsən. Lə iləhə illallah. Rəbbini qəzəbləndirirsən. Əksinə gözəl qəbul elə. Qəlbin rahat olsun, razı qal. Allah bununla sənə savab yazacaq. Rəbbindən razısan. O zaman nədir? Rahat olacaqsan. Çünki Allah istədiyini edər. Həmçinin həddis nəfsəkə daimən. Hər zaman nəfsinlə belə danış. Ənnəkə abdullah, sən Allahın qulusan. Əgər Allah da sənə xeyir təqdim edibsə, ona həmd elə, şükr elə. Və in qaddar aleykə qayra dəlik, əgər başına müsibət gəlibsə, fə aleykə bir sabır, səbir və razı qal. Savab Çünki sənin xaliqindir, mövlandır Cəllə Cəlalu. İstədiyini seçər. Həmçinin idə sabarta, səbr etsən, razı qalsan, Allahın qəza və qədərinə, hikmətinə, tədbirinə etiraz etməsən, o zaman Allah təala sənə əzəmətli bir savab yazacaq. Acəbən li əmrül mümin. Möminin əmri həqiqətən təəccüd işi. Bütün işləri xeyirlidir. Bu da ancaq mömin üçündür. Əgər ona bir xoşbəxtlik baş versə, sevinsə, şükr edər. Bunun üçün onun üçün xeyirlidir. Yox, başına bir müsibət gəlsə, səbr edər. Bu da onun üçün xeyirlidir. Bu da ancaq mömin üçündür. Sonra təxəyyəl, düşün ki, başına gələn müsibətdən daha da böyük ola bilərdi. Buna balaca gözlə bax. Bundan daha da böyük ola bilərdi. Düşüncəsi ilə yaxınlaşsan, o müsibəti balaca görəcəksən, gözündə böyütməyəcəksən və razı qalacaqsan və Rəbbinə həmd edəcəksən. Amma nə zaman ki, kəbbərtəl müsibə, müsibəti böyütsən, o zaman onun həlli də sənə çətinləşəcək. Lə ilə ilə Allah. Misal üçün, Əgər bir insanın evladı dünyasını dəyişibsə, desin ki, əlhamdülillah, evladım dünyaya dəyişib, başqa evladlarım var, həmçinin qardaşlarım var, bacılarım var. Subhanallah. Yəni, bir şeyə görə neynə? Allahın qəza və qədərinə qarşı etiraz etmə. Əgər misal üçün xəstəlik varsa, bədənində bundan daha böyük də ola bilərdi. Həm deyir ki, ondan daha böyüdür, olmayıbdır. Lə iləh illallah. Həmçinin deyir, şərt deyil ki, deyir, sən deyir, Allahın qəza və qədənə razı qaldığın üçün acı çəkməyəcəksən. Xeyr, acı çəkəcəksən, acı var, üzüləcəksən. Amma razı qalmaq başqa bir şeydir. Misal üçün xəstə, baxın, sağalmaq üçün Ona acı da olsa dərmanı içir. Çünki nəyə görə? Razıdır. O dərmanı nə üçün içir? Dərmanda şəfası üçün səbəb var. Misal üçün oruç tutan insan havanın istisində oruç tutur. Ona ağır gəlsə belə. Amma razıdır. Onun xoşbəxtliyi, rahatlıq vardır. Həmçinin başına bir müsibət gəlibsə, qəm kədərin olması və ya acı hiss etməyin Mümkündür, amma razı qal. Lə iləh illallah. Etiraz etmə Allahın qəza və qədərinə. Subhanallah. Həmçin deyir ki, təqəbbülül qada vəl qadar fərəth məratib. Allahın qəza və qədərini qəbul etmə üç məqamdadır. Ələhə ən ucası nədir? Əl-qana'a. Qəbul etmək, qənaət bəxş və Allah şükr etmək. Ortası nədir? Səbirli olmaq və Allahın qəza və qədərinə Təslim olmaq və ən aşağısı hansıdır? Əlbəttə ki, Allahın qəza və qədərinə etiraz etmək, narazçılıq etmək, nifrət etmək. Lə iləh illallah. Birinci dərəcə salihlər, müttəqilərdir. İkincisi ondan sonra gələndir. Üçüncülər isə zalimlardır, deyir. Və sən də çalış, yüksək məqamı qazananlardan ol. Həmçinin, bax, bunu düşün, başına bir müsibət gəlibsə. Bütün işlərin sirləri, Gələcək nə baş verəcək? Alimul qeyb. Ancaq Allah bilir. Allahdan başqa heç kimsə onu nədir? Bilmir. Gələcək nə olacaq? Bil ki, bir şey baş veribsə, bu baş verməli idi. Və bu sənin üçün xeyir nəticələnəcək, şər nəticələnəcək qeybdir. Allah bilir onu, Cəllə Cəlalu. Qeyb aləmində nə qəsd olunub və nəticəsi nə olacaq? Farza və səllim. Təslim ol, razı qal. Baxın, nə demişdi Loğman oğluna nəsə edərkən? Usikə bi xisalin. Sənə bu xüsusiyyətləri tövsiyə edirəm. Toxarribuka minallah. Səni Allaha yaxınlaşdıracaq.
وتباعدك من سخطه qəzəbindən uzaqlaşdıracaq. Nə idi o Loğmanın tövsiyəsi? Ən təbud Allah, Allah ibadət elə, lə tuşriq bi şeyən, ona şərik qoşma. Və ən tarda bi qədəri illəh mə əhbəbdə və kərihdə. Sevsən də, sevməsən də Allahın bütün qəza və qədərinə razı qal. Yəni sevdiyin də olanda razı qal, sevmədiyin olanda da razı qal. Lə iləh ilə Allah. Sonra hər zaman nəfsini bu şeyə alışdır. Baş verən dünya məsələsidir. Ruzi ola bilər, vəzifə ola bilər, sağlamlıq ola bilər. Milyonlarla insanlar var ki, bu şeylərdən də məhrumdur. Əsas nədir? Dinində olmasın müsibət. Və nə deyir Peyğəmbərimiz s.ə.v? Unzuru ilə mənhu əsfələ minkum. Sizdən aşağıda olanlara baxın. Yuxarıda onlara baxmayın nemətlərdə. Elə etmiş olsanız, Allahın nemətlərini unutmayacaqsınız. Yəni, başına bir müsibət gəlibsə, düşün ki, səndən də əlavə milyonlarla insanı başına müsibət gəlib və yaxud da düşün ki, sənin əlində olan nemətlər bəlkə milyonlarla İslam insanda yoxdur. Sonra ağlını və nəfsini bu dünya həqiqətinə alışdır. Dünya dəru bələ. Dünya bəla, müsibət yurdudur. Yəni, daimi deyil. Bura bir keçiddir. Nə qədər dünyada sansa, fitnələrə məruz qala biləcəksən, qəm, kədər, sıxıntı. Əsl, həqiqi xoşbəxtlik isə daimi sevinç ancaq uca cənnətdədir. Udxulu həbisələmin əmini, əminamanlıq içərisində girin deyiləndə sənə. Farda bi hökmü rabbikə, Rəbbinin hökmünə razı qal. Və lə təsxat, etiraz etmə. Subhanallah. Sonra, bax deyir, bunu düşün. Bu da çox nədir, önəmlidir. Uzun oldu biraz, amma ki bunu bitirək. Bu da çox gözəl məsələlərdir. Bu həmçində, yəni, psixoloji, sıxıntı durumunda, yəni, böyük bir xəstəklərin aradan qaldırmasa bu nəsiyyətlər çox önəmlidir. İnşallah bunu YouTube-da indirəcək, baxmayanlar baxsın, əzbərləsinlər, oxusunlar. İzə ləm tarda bi hökmin lə və qadai. Əgər Allahın hökmü ilə qəza və qədən razı qalmasan, fəmə ədən təfəil, nə edəcəksən ki başqa? Başqa seçimin mi var? Ancaq nədir? O zaman razı qalmayacaqsan, sıxıntı, qəm, kədər, etiraz, heç o fayda verməyəcək. Əksinə, Allahın qəza və qədərinə etiraz eləmək ruzunu artıracaq, artırmayacaq. Xəstəliyindən şəfa tapacaqsan, tapmayacaqsan. Dünyasını dəyişmiş oğlunu və ya yaxınını geri qaytaracaq, geri qayıtmayacaq. Daha da həsrətin, kədərin artacaq. Daha da ağrıların artacaq. Həmçin savabdan da məhrum olacaqsan. Subhanallah, lə iləh iləllah. Baxın, deyir sonra peyğəmbərlərə, salihlərə, Allah təala onları imtihan edib. Birisinin ruhusu ilə, bəzisinin sağlamlığı ilə, bəzilərinin evladları ilə, bəzilərinin mal mülkünü ilə. Keyfə bi və bik. Sənlə mən imtihan olanda niyə həddini aşırıq? Amma onlar razı qaldılar. Qəlblərində təslim oldular. Bədənləri ilə səbr etdilər, razı qaldılar. Allah da nədir? Onlardan razı qaldı. Subhanallah. Sonra baxın nə deyir? Çox gözəl bir fayda. İllə mən ətəllah bi qəlbin səlim. Qiyamət günü cənnət kimlər daxil olacaq? Ancaq salamat qəlb sahibləri. Salamat qəlb nədir? Allahın qəza və qədərinə razı qalmaq. Subhanallah. O zaman qəlbini razılıqla gücləndir. Qəlbindən etiraz, narazıçılıq xəstəklərini çıxart, art. Qəm, kədər, yəni nifrət, həsəd, riyakarlıq, nifrət, təmizlə. Subhanallah. Lə iləh illallah. İzə kuntə mimmən ənəmə aleyhimullah. Əgər Allah təala sənə iman niməti veribsə, Rəbbindən razısansa, qənaət bəxşənsən, Allahın qəza və qədərinə razı qalmışsansa, Rəbbinə həmd elə. Allahın bu nimətinə görə həmd elə. Deməli, Allah sənə əzəmətli bir nimət verib, uca bir dərəcə verib, çox bahalı bir xəzinə verib. Elə bir nemət qazanmışsan ki, çoxları bu neməti bu fani dünyada qazana bilmir. Nədir o? Allahdan razı qalmaq. Əgər Rəbbindən razı qalsan, o da səndən razı qalacaq. Lə iləh illallah. Baxın, deyir ki, əgər deyir, dünyada məşhur bir dizayner, bir bina tiksə, onun qapılarını geniş, pəncərələrini dar, balaca etsə,
və ya dəyişdirsə, artırsa, filan filan, insanlar onun məharətinə görə onu etiraz edəcəklər, xeyr, ona inanacaqlar. Ki o məşhur bir dizaynerdir. Fə keyfə bi əhkəmil həkimin? Biz hakimlərin hakimi uca Allah-u Teala biz, rəhimlərin rəhimlisi uca Allah-u Teala biz, o sənin üçün bir şeyi seçibsə, niyə razı qalmırsan? Əksinə, sən Allahın qəza və qədərinə, hikmətinə təslim olmalısan. Lə iləh illallah. Baxın, deyir ki, bütün bəşər bədənini təslim edir. Kimə? Yaxşı bir, mahir bir həkimə. Bədənini və ruhunu təslim edir. Deyək ki, xəstələnib. O da onun bədənini müalicədə yarır, tikir, filan şeydir, filan şeydir. Amma sən bunun hikmətini bilmirsən. Razısan. Çünki o, öz işinin sahibidir. Bəs Məlikül Muluk, hər şeyin sahibi uca Allah, əgər sənə bir şey verməyibsə və ya bir şey səndən alıbsa, bu hikmət deyilmi? Sənin xaliqin, Rəbbin o daha yaxşı bilmirmi nə üçündür? Ələ yə'ləmu mən xalqa və huvəl latiful xabir. Məyər deyə yaratdığını daha yaxşı bilən Əl-Latif, Əl-Xabir Allah deyilmi? İrdə bi əqdarillə, Allahın qəza və qədərinə razı qal. Acı ilə, şirinlə və həmçin nəfsini hər zaman hazır bilmiş ol. Hər bir müsibətdən sonra həyatında, qəza və qədərdən sonra razısansa, Allah da səndən razıdır və bir şey de bil ki, Allah bir şey təqdir edibsə, heç kimsə onun təqdirinə qarşı gələ bilməz. Və in əsabəkə şeyun, sənin başına bir müsibət gəndə, demə, əgər belə etməsəydin, belə olardı. Xeyr, de ki, qaddirallahu və məşəfəl, Allah nə təqdir edibsə olacaq. Yoxsa əgər belə etməsəydin, belə olardı, şeytana deyir, qapı açar deyir. Həmçin deyir ki, radiyyətü billə Rabbə, Rəbbimdən razıyam, və bil İsləmi dinən, mənə seçdi İslam dinən razıyam, və bil Muhammedin nəviyyə, Peyğəmbərimiz s.ə.v.lə razıyam. Təkcə bunu dinlən deyil, gəl mən bunu dinlən. O zaman həm cənnəti qazanacaqsan, həm də xoşbəxtliyin ləzzətini dalacaqsan. Buyurur Peyğəmbərimiz s.ə.v. Zəqə təamul iman. Kimlər imanın dadını hiss edər deyir. Rəbbindən razı qalan, ona seçdi İslam dinən razı qalan, Rəsulullah s.ə.v. razı qalan. Lə iləh illallah. Həmçinin müslim odur ki, müsəlman öz nəfsini Allaha təslim edər. Onun hökmləri ilə razı qalar. Allahın qəza və qədərinə etiraz etməz. Narazıçılıq etməz. Rəbbinə qarşı gözəl zəndədir. Çünki bilir ki, bütün kainat uca Allahın əlindədir. Əgər deyir, idə arat da rahatlıq, sevinç istəsən, razı qalacaqsan. Çünki deyir, əməllərin qəbulu üçün bu qapı həmçinin yer üzərində Allahın cənnəti, amma Allahın qəza və qədərinə etiraz etmək isə peşmançılıq ağrı acılı bir qapıdır. O insanı qəm, kədər bürüyəcək, qəlbində şək şübhə olacaq, Allah onunla qəzəblənəcək, onsuz da hər bir şeyi itirmiş olacaq. Lə iləh illallah. Ona görə də nədir? Möminin bax, həyatı bu, belə olmalıdır. Problemlərin açarı, bax, bundadır. Problemlərin açarı, bax, bundadır. Əgər biz bunları əməl etmiş olsaq, həyatımız gözəl olacaq. Biraz uzun oldu, üzülür sayın, çünki o mövzunu başladım, istədim ki, o mövzunu da neyniyim, bitirim. Çünki o, yəni, mühim bir mövzudur, başladıqsa gərək o mövzunu bitirək. Baxın, bu, bütün problemlərin deyil, sehirli açarıdır. Həyatda olan problemlər, sıxıntı, iş, güc, ailə və s. hər bir şey, müsibətlər, sevdiyin və sevmədiyin bütün başına gələn hadisələrlə belə bu qaydalarla yanaşsan, bu sehirli açarlarla o qapını açmış olsan, rahat olacaqsan. Bu tövsiyələri Allah təala bizləri bu gözəl tövsiyələrə əməl etməkdə Rəbbimiz bizləri müvəffəq eləsin. Allah təala bizləri sıxıntıdan qorusun, bəladan qorusun, müsibətdən qorusun. Uca Allah təala bizlər hər zaman xeyir işləri müvəffəq eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Allah-u Teala evladlarımız salih qullarını eləsin, evladı olmayanlara
sal evladlar bəxş eləsin. Allah da bu gözəl vətənimizi qorusun. Əminamanlığımız, müstəqimiz daimi olsun. Allah da ordumuza güc-qüvvət versin. Allah da əskərlərimizi qorusun, zabitlərimizi qorusun. Vətənimizi qoruyarkən, torpaqlarımızı işğaldan azad edərkən şəhid olan şəhadətini qəbul eləsin. Dərgahında uca məqama yetişdirsin. Allah da bizlərə gözəl sonlu nəsib eləsin. Kimi nə istəyə arzusu varsa, Allah da istəyinə, arzusuna çatdırsın. İnşallah bu mövzunu davam edəcək. Bütün problemlər, müşkilələr, sıxıntıların həllində sehirli açarlar, qızıl açarlar. İnşallah hər zaman bu mövzunu davam etdir. Bu geniş mövzudur. Çox gözəl tövsiyələr var. Uca Allah Taala bizlərə bu gözəl tövsiyələri sizdən oxumağa nəsib eləsin. İnşallah indi biraz dincələyək. Allahın izni ilə işə namazından sonra bir dənə də gözəl dərsimiz olacaq. Şəfaət mövzusu. Çünki çoxları şəfaət mövzusunu doğru başa düşə bilmirlər. Hansı şəfaət doğrudur, hansı şəfaət batildir, şəfaət kimdən istənməlidir, ümumiyyətlə, axirətdə şəfaət nədir, necə olmalıdır və bu dünyada hansı hallara şəfaət Allaha şərik qoşmaq olur, hansı halda doğru olur. Çox incə tovhid məsələsidir. Allah qorusun, insanlar var şəfaət mövzusunda yoluna azıb gelib Allah şərik qoşurlar. İnşallah işə namazından sonra o gözəl mövzulara toxunacaq. İndi isə biraz dincəlik, uca Allah-u Teala bizləri hər zaman xeyir işlərdə müvəffəq eyləsin. Amin.